Rəza xanım, bəs məsəl üçün də insanlar, bax, indi siz bir həlli yolunu dediniz də, indi çıxmağın. Məsəl üçün, o vəziyyətə düşübsə də, yəni deyək ki, 38-42 yaş arasıdır və artıq çıxmaq üzrədir, amma nəsə onu çəkir, saxlayır. Yəni, başqa nə edə bilər? Məsəl üçün, qohumlarınla görüşdü, özünlə tək qaldı. Yenə də çıxmadı. Yenə də bax, siz burada mən də başa düşürəm ki, çox adam hansı ki, çıxa bilmir, düzdür. Mentorları kömək edir hansı ki, çıxartmağa, müəyyən psixoloqlar, digər insanlar. Dostu da ola bilər. Ona görə də bu detoks mərkəzləri olmalıdır ki, burada bu insanı saldı bu vəziyyətə, bu və orada masaj olunur, orada şuuraltı praktikalar olur, orada müxtəlif məqamlar, prosedurlar gedir, insan ayılır. İnsan ayılır və başa düşür ki, kök buradaymış. Məsələn, bir dəfə bir xanım gəldi, atam anamı qorudu, biz ayrı yaşadıq, nənəmlə hələ də danışmır. Amma atasının 60-a yaxın yaşı var. Kindi də içində. Deyirəm ki, o nəsilsiz qalıb, indi də çökür. Deyir, səhər durur, başlayır qışqırmağa. Ona görə ki, darxır. Deyəndə o da yenə də qışqırır. Deyirəm, içində bir ağırlıqdır. Siz onu ilə işləməyən bu insanı xilas etmək lazımdır. Yoxsa biz onsuz da qonağı gəlmişik, gedəcəyik. Burada həll etmək lazımdır. Və qorxmadan üz-üzə durub, qarşılaşmaq və qorxmadan ki, kimsə sənə pis söz deyəcək, qoy desin. Zaten, yəni ki, onsuz da siz o içinizdə olan sualı bərpa eləyəcəksiniz içinizdə olaraq. Sizi nə desələr də o ağırlıq çıxır sənin içindən, sən həll eləyirsən. Artıq sən o irin kimi çıxardırsan beynindən, həyatı başlayırsan yaşamağa. Amma əslində hər bir şey olduğu zaman insan boşluğa gəlir. Mən o məqamı da yaşamışam. Bir dəfə gəldim və o dediyim insanın yanına, o bizdə mütəxəssislər də işləyirlər. Gəldim, dedim ki, məni yerə yendir də. Deyir, nə olub? Deyirəm, mən day bura aid deyiləm. Onda mən müxtəlif yerlərə gəldim. Deyir ki, sən nə danışırsan? Bəlkə bu iş olub, bu sənin qəlbini qırıb. Deyirəm, yox. Bəlkə bu iş olub, bu sənin qəlb. Deyirəm, yox. Bu həyat mənim üçün, bu dəqiqə mənasızdır. Mən burada deyiləm, day. Məndəki boşluq. Hə. Hə. Onda o mənə dedi ki, o mənə əl vurdu. Mən ona görə deyirəm, bu mütəxəssislər mütləq olmalıdır.